turizm pandemiya şəraitində ən çox zərər çəkmiş sahələrdən biridir. Biz bunu Azərbaycanda da, bütün dünyada da müşahidə edirik. Buna görə təbiidir ki, sizin üzərinizə əlavə yük düşüb. Ona görə ki, əvvələn pandemiya dövründə turist axını təbii olaraq çox azalıb. Lakin post pandemiya dövründə də bu sahənin bərpa olması əlbəttə müəyyən məhdudiyyətlərlə bağlı olacaq. Baku WS xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev BMT-nin Ümumdünya Turizm Təşkilatının baş katibi Zürab Pololikaşvili ilə keçirdiyi video konferansında deyib. Dövlət başçısı pandemiya dövründə turizm sahəsində işləyən insanlara maddi dəstək göstərildiyini qeyd edib. Bildiyiniz kimi son vaxtlar Azərbaycana gələnlərin sayının xeyli artması müşahidə olunurdu. Keçən il rekord göstərici qeyd alınıb. 3 milyondan çox əcnəbi vətəndaş Azərbaycana səfər edib. Faiz nisbətində desək, turist axını təqribən 15% artıb. Son 4-5 ildə orta illik artım göstəricisinin 10-24% həddində olmasını nəzərə alsaq, deyə bilərik ki, bu sahə çox geniş fürsət alıb. Biz şadıq ki, özəl sektor bu sahəyə fəal sərmayə qoyur, dövlət də dəstək göstərir. Pandemiya dövründə biz bu sahədə işləyən insanlara maddi dəstək göstərmişik. Çünki onlar praktik olaraq işsiz qalıblar. Sahə bərpa olunmağa başlayana qədər bu dəstək göstəriləcək.